Salam dostlar, hər kəsi salamlayıram. Bugün sizə Amerikada əgər maşınınız varsa, maşın qəzası eləyirsinizsə, bu zaman nə etməlisiniz, onu izah eləmək istəyirəm. Deməli, əgər sizin maşınınız varsa və siz qəza eləmişsinizsə, bu asılıdır sizin günahkar olub olmamasını araşdırırsınız birinci. Əgər sizin günahınız varsa, zaten qarşı tərəf polisə zəng vuracaq. Əgər sizin günahınız yoxdursa və qarşı tərəf sizin maşınınızı vurubsa, yəni sizin maşınınıza xəsarət yetiribsə, damage deyirlər burada, siz polisə zəng vurursunuz. Mən də bugün maşını vurdum. Maşın tır kimi bir şey idi, böyük maşın idi. Bu öz daha doğrusu gördüm ki, üstümə gəlir bir balaca. Belə deyək də, bu Azərbaycan Rusda demişdim, Palajeniyadan çıxmağa çalışdım, çünki ən azından həmin o vəziyyətdə çaşbaş qalsaydım, özüm sükan tərəf artıq şey idi, yəni zərərlərin xəsarət alacaqdı, bəlkə də mən xəsarət alacaqdım, çünki maşın çox həddən artıq çox böyük maşın idi. Və mən nə inədim, mən gördüm ki, maşın getmək istəyir və yəni günahkar oydu. Yəni təbii ki, burada mən gördüm və həmin maşını özü də saxladı, amma mən elə fikirləşdim ki, getmək istəyir, biraz tələsdim və saxladı, polisə zəng vurdum. Polis dedi ki, birinci sualı ünvan oldu. Ünvan da küçədə yazılır hər yerdə. Posta 12 idi. Ünvanı verdim. Sonra soruşdu ki, kiminlə danışıram. Mən özümü təqdim elədim, nömrə soruşdu, əlaqə nömrəsi. Ondan sonra sual verdi ki, bəs şeydir, hadisə zamanı xəsarət alan varmı, yəni ambulans lazımdırmı? Dedim ki, yox. Soruşdu bəs qarşı tərəfə, yəni mən özümü soruşdu, bir də qarşı tərəf soruşdu. Qarşı tərəf, yəni kimin maşınına vurmuşam da, yəni onda xəsarət alan varmı? Dedim ki, yox, o da yaxşıdır, özündən də soruşdum elə telefonda ola-ola. Və sonra yəni dedi ki, yəni ambulans lazım deyilsə, siz onun həmin digər şəxsin telefonu maşın sənədlərindən kopyasını götürə bilərsiniz, yəni şəklini çəkə bilərsiniz, drive license-ını, yəni sürücülü vəsiqəsinin şəklini çəkə bilərsiniz və bu qədər, sığorta şirkətində zəng eləyəcəksiniz oraya. Mən belə də elədim. Maşının özünün şəklini çəkdim, onun maşının şəklini çəkdim, maşının sənədlərinin şəklini çəkdim. Zaten burada etibarnamə lazım deyil, yəni kim kimin istəsə maşını sürə bilir etibarnamə olmadan. Maşının sənədini çəkdim və drive license-ı, yəni sürücülü vəsiqəsinin şəklini çəkdim. Bu qədər. Polis yəni gəlməyə ehtiyac olmadı, özləri dedi ki, xəsarət alan yoxdursa, yəni heç bir yerə başqa bir obyektə zərər verməmişsiniz ki, polis gəlməyinə ehtiyac yoxdur. Çox gözəl. Və sığorta şirkətinə zəng elədim. Sığorta şirkəti, öz sığorta şirkətimə zəng elədim birinci. Yəni izah elədim ki, bəs məndə belə bir hadisə baş verib. Dedi ki, əgər səndə günah yoxsa, qarşı tərəfin sığorta şirkətinə zəng elədim. Qarşı tərəfin sığorta şirkətinə zəng elədim. Danışdım, onun məlumatlarını verdim. Sonra öz məlumatlarımı verdim. Və mənə görüş təyin elədilər sabah səhər üçün. Mən bugün elə evə yaxındır deyə, evə gedəndə döndüm ora və getdim, dedim ki, bəs mənim sabaha appointmentim var, yəni görüşüm var, təyin olmuş görüşdə, sabah səhər 8-ə. Onu istəyirəm ki, bugünə dəyişim. Dedilər, problem yoxdur. Gəldi maşının şəkillərini çəkdi hər tərəfindən. Bir küncündən başladı, yəni bütün 4 küncünü çəkdi maşının və axırda yazmağa başladı, haraları zədələnib. Və zədələndiyi yerlərin şəklini çəkdi, ünvanı təsdiqlədi, telefon nömrəsini təsdiqlədi. Mənə dedi ki, evə çək göndərəcək. Yəni, bunları hesablayıb çək göndərəcək evə. İstəyirsən maşını indi düzəlt, istəyirsənsə çəki götürəndən sonra düzəlt, harada istəyirsən düzəlt, biz onu şeyləyəcək, ödəyəcək. Bu arada mən burada yadımdan çıxdı ki, deyim, mən bunu Toyota servisdə düzəltdirirəm. Çünki Amerikada Toyota servis də var, başqa yerlər də var, yəni Azərbaycanda kimidir, yəni başqa servislər də var, ucuz servislərdir. Yəni mən demək yadımdan çıxdı ki, Toyota servisdə düzəltdirmək istəyirəm. Çünki Toyota servisi keyfiyyəti düzəldir, dəqiq düzəldir, zəmanət verir.
bu yadımdan çıxdı. Bunu təbii ki, e-maillə yazacağım bugün axşam. Məndə maşında belə bir zədə var. Bunun burada bir usta var, ona göstərdim. 2200-2500 dollar arası xərci var. Bu arxa bumper bütövlükdə dəyişiləcək. 2200-2500 xərci var, amma bilmirəm nə qədər pul gələcək. Mənə nə qədər pul göndərəcəklər. Bunu pul gələndən sonra biləcəm. Amma çox güman ki, bu detal ya bütövlükdə dəyişiləcək. Çünki bura qədər gedir və buradan qurtarır. Bu ya bütövlükdə dəyişiləcək, ya da ki, bunu düzəldəcəklər. Heç bir fikrim yoxdur aslında bu barəsində. Heç bir fikrim yoxdur necə olacaq. Çünki o bütövlükdə dəyişsə çox pul tutacaq. Düzəlsə də çox pul tutacaq. Yəni, bilmirəm nə qədər olacaq. Əgər bir neçə günə yəqin ki, pulu göndərərlər. Videonun ikinci hissəsini, yəni maşını düzəltdirdiyim hissəni pulu alıb videonun maşını düzəltdirəndən sonra çəkəcəm. Necə oldu proses? Çünki buradakı dostlarıma da bir çoxuna zəng elədim. Bunlar da bir, yəni bu belə bir şey yaşamayıblar heç vaxt. Heç kim yəni bir dəqiq məlumat bilmir. Yəni necə olacaq, nə prosedurlar olacaq, nə eləmək lazımdır. İndi məndə də birinci olmağını istəməzdim, heç kimə də arzulamıram. Əgər yəni sizə də maraqlıdırsa, kimsə burada yəni belə bir şey heç kimə arzulamıram, yenə deyirəm. Əgər olsa, ümid edirəm ki, bu video sizin üçün maraqlı video olacaq. Yəni maraqlı deyəndə ən azından məlumat verici video olacaq. Çox sağ olun, təşəkkür edirəm. I was in this side, this line, to turn right, and the track was left side, to turn, has to turn left, and he turned right, and he crashed my car. Here is it, my car, and track isn't there. I took all copies. Copy for documents. This is my car. Hey.